Oktyabr, Ərdəm və nəzakət. 1 oktyabr, Ərdəmin parlamasına imkan verin. Çıraq yağı bitənə qədər yanmaqda davam etmirmi? Ətrafını aydınlatmırmı? Bəs niyə sənin həqiqətin, ədalətin, iradən söndüyün ana kimi parlamamalıdır? Mark Avreli, Düşüncələr. Seneca yazır, fani insan əvvəl parlayır, sonra sönür. İdrakın nuru hər yeri işıqlandırır. Çırağın ilk dəfə uzun müddət davam edən qaranlıqdan sonra, ya da hamıya məlum olan əbədi yuxudan öncə yanmasının heç bir əhəmiyyəti yoxdur. Bugün buradasınız və bura var olduğunuz müddətcə Ərdəmin parlamasına, parlamaqda davam etməsinə imkan verməyiniz üçün ən yaxşı yerdir. Bütün yerlər kimi. 2 oktyabr, ən böyük sərvət. Müdrik insan heç nəyi itirə bilməz. O, özünə lazım olan hər şeyi vaxtında birikdirib, heç nəyi taleyin ixtiyarına buraxmayıb. Onun sərvəti, Ərdəmi ən etibarlı yerdədir. Müdrik, xeyirxah insana taleyin hədiyyələri lazım deyil. Çünki artmayan, azalmayan Ərdəmi ona kifayət edir. Seneca müdrik insanın mətanəti haqqında. Bəzi insanlar pullarını səhm, istiqraz, daşınmaz əmlak kimi maddi şeylərə xərcləyirlər. Başqaları yaxşı münasibətlərə, uğur qazanmağa yatırım edirlər. Xeyirxah və müdrik bir insan olmaq üçün özlərinə yatırım edənlər də var. Hansı yatırım daha sərfəlidir? Hansına daha çox etibar etməliyik? Nəyə yatırım etsək qətiyyən zərər etmərik? Seneca'nın həyatı maraqlı nümunədir. O, imperatorun dostu idi, əməllicə varlanmışdı. Neronun ağlı qarışanda Seneca anladı ki, çıxıb getməyin vaxtı çatıb. Nerona dedi ki, var dövlətimi sənə verəcəyəm, verdiyim bütün hədiyyələrini özünə qaytaracağam, amma tamamilə azad, sərbəst olmaq istəyirəm. Neron Seneca'nın təklifini rədd etdi. Bununla belə Seneca istefa verdi. Günlərin bir günü cəlladlar onun qapısını döydülər. Həmin vaxt Seneca nəyə, kimə güvənirdi? Var dövlətinə, dostlarına? Yox, o sadəcə öz ərdəminə, mənəvi gücünə etibar edirdi. Bu, Seneca'nın həyatının ən çətin, həmçinin ən gözəl və mənalı anı idi. 3 oktyabr, qarşılıqlı asılılıq mantrası. Nəsnələr arasındakı rabitə, onların qarşılıqlı əlaqəsi haqqında tez-tez düşün. Hər şey bir-birinə çeşni kimi toxunub, müəyyən ardıcıllıqla, nizamla. Bu, hərəkətin qırılmazlığı, ümumi ahəng və mahiyyət eyniliyi ilə izah olunur. Mark Avreli, Düşüncələr. Yazıcı Anne Lamott bütün yazıçıları eyni gölə tökülən balaca çaylara bənzədir. Fərqi yoxdur. Bunu həkimlərə, müəllimlərə, bəstəkarlara, memarlara da aid etmək olar. Təəssüf ki, eyni şirkətdə çalışan insanlar belə bəzən birlikdə çalışdıqlarını unudurlar. Hamımız əcdadlarımızı təşkil edən atomlarla nəfəs alırıq. Öləndə də eyni torpağa bastırılırıq. Stoiklər tez-tez özlərinə həyatın qarşılıqlı əlaqədən ibarət olduğunu xatırladırdılar. Bəlkə də bunun səbəbi Yunanistanda, Romada həyatın çətin olması idi. Kolizeydəki cəmaatı əyləndirmək üçün insanları, heyvanları öldürürdülər. İmperiyanı böyütmək üçün yeni-yeni əraziləri zəbt edir, əsir götürdükləri insanları kölə kimi satırdılar. Bunlar da stoikləri kədərləndirirdi. İnsan yalnız ətraf mühitlə, digər insanlarla qarşılıqlı əlaqədə olduğunu unudanda, tamın kiçik bir parçası olduğunu yaddan çıxaranda bu qədər qəddarlaşa bilər. Unutmayın ki, mövcudat bir-biri ilə əlaqəlidir və hamının, hər şeyin bu dünyada öz rolu var. 4 oktyabr, hamı bir nəfər üçün, bir nəfər hamı üçün. Pətəyə xeyri olmayan şeyin arıya da xeyri olmaz. Mark Avreli, Düşüncələr. Stoiklər kainatda hər şeyin bir-biri ilə əlaqəli olduğunu düşünürdülər. İnanırdılar ki, istənilən nəsnə tamın kiçik bir parçasıdır. Dünya vətəndaşı olduğunu iddia edən Mark Avreli, kosmopolitizm anlayışını yazıya gətirən ilk müəlliflərdən biridir. Böyük bir qovanın içindəki arı olmağımıza dair ideya bizə bu nöqteyi nəzəri xatırladır. Mark Avrelinin Düşüncələr kitabında təzadlı fikirlər olsa da, o bu ibarəni tez-tez təkrar edir. Cəmiyyətə zərər vurmayan, fərdə də zərər vurmaz. Bir şeyin pis olduğunu düşünməyiniz, onun hamı üçün pis olması demək deyil. Bunun yaxşı olduğunu düşündüyünüz şeylərə də aid etmək olar. Sizin yaxşı hesab etdiyiniz şeyi başqası pis hesab edə bilər. Özlərindən başqa hər kəsi müflis edərək daha da varlanan iqtisadçılar barəsində düşünün. Siz də elə olmaq istəyirsiniz?
Yaxşı stoik bilir ki, düzgün məqsəd və düzgün məqsəddən törəyən düzgün davranış tamın xeyrinədir. Həmçinin tamın xeyrinə olan fərd üçün də xeyirlidir. 5 oktyabr. Söz ki ağızdan çıxdı, artıq sənin deyil. Ayaqların dolaşsın, dilin dolaşmasın. Leartlı Diogen, görkəmli filosofların həyatı. Yıxılsan, ayağa dura bilərsən, amma ağzından çıxan sözü geri qaytara bilməzsən. Buna görə də acı sözlər deməkdən çəkin, heç kimin qəlbini qırma. 6 oktyabr. Bir-birimizdən göz qulaq olmalıyıq. Dostlara şəfqətlə yanaşmaq, onların uğruna öz uğrun kimi sevinmək təbiətlə həmahəng olmaqdır. Bunları etməsək, ərdəmimiz qorşalar. Seneca əxlaqi məktublar. Başqalarının uğur qazanmasına tamaşa etmək həyatda ən çətin işdir. Xüsusən də özümüz uğur qazana bilmiriksə. Nə vaxtsa ovçu yığıcı olmuşuq və indi də ovçu yığıcı kimi düşünürük. Elə bilirik ki, kimsə daha çox yığsa, ovlasa bizə yığılmalı az məhsul, ovlanmalı az ov qalacaq. Fəlsəfə bizə xudbin olmamağı, özümüzü başqalarının yerinə qoymağı öyrədir. Bu, əslində praktikaya aid məsələdir. Seneca deyir, başqasının uğuruna sevinməyi, uğursuzluğuna kədərlənməyi öyrənmək mümkündür və lazımdır. Ərdəmli insan məhz bu cür davranır. Paxıllıqdan, xudbinlikdən xilas ola bilsək, başqası uğur qazananda sevinməyi öyrənsək, həyatımız büsbütün dəyişər. 7 oktyabr. Pislik sərfəsizdir. Kiməsə pislik edən adam əslində özünə pislik edir. Ədalətsiz insan əslində özünə qarşı ədalətsizdir. Mark Avreli, Düşüncələr. İnsan günah işləyəndə özünü necə hiss edir? Yəqin ki, pis bir iş görəndən, kiməsə pislik edəndən sonra özümü əla hiss edirəm deyə bilən çox az insan olar. Cinayət törədilən yerdə əsasən qusuntu olur. Bunun səbəbi nədir? Özündən çıxıb pis bir iş görən, kimdənsən qisas alan insanın halı pisləşir. Yalan danışdığımız, fırıldağa əl atdığımız, kimisə aldatdığımız zaman özümüzü pis hiss edirik. Utanırıq, qorxuruq. Bəlkə də işimiz asanlaşacaq, pul qazanacağıq, nəyəsə nail olacağıq. Amma dəyərmi, dəyməzmi? Bunu özümüzdən soruşmalıyıq. 8 oktyabr. Daha böyük bir həzz. Düzdür, insanın istədiyi şeyləri əldə etməsi cəzbedicidir. Zövq bizə məhz bu məqamda badalaq gəlir. Axı mükəmməl ruh, azadlıq, dürüstlük, nəciblik, müdriklik daha da cəzbedicidir. Çünki səbat, dərrakə, bilik insanın özünü rahat, xoşbəxt hiss etməsini təmin edir. Mark Avreli, Düşüncələr. Heç kim həzzin yaxşı bir şey olmadığını iddia edə bilməz. Lakin Mark Avreli bizə heç bir həzzin ərdəmlə yarışa bilməyəcəyini xatırladır. Cinsi əlaqə zamanı bədənimizdə dopamin hormonunun səviyyəsi artır. Həmçinin uğur qazananda, izdiham bizi alqışlayanda da. Bu həzlər olduqca güclüdür, lakin onlar qəfildən yoxa çıxır və bədənimiz xoşbəxtliyin daha böyük dozasını tələb edir. Bəs uzun müddət davam edən bizim özümüzdən asılı olan nələr var? Müdriklik, gözəl xasiyyət, təmkinlilik, mərhəmət. 9 oktyabr. Standartları müəyyənləşdirin və onlardan istifadə edin. Standartlar müəyyən olunanda hər şey onlara uyğun yoxlanılır və ölçülür. Fəlsəfənin işi standartları sınaqdan keçirmək və onların davamlılığını təmin etməkdir. Ərdəmli insanın işi isə həmin standartları öyrənib onlardan istifadə etməkdir. Epiktet, söhbətlər. Günümüzü nələrəsə cavab və reaksiya verərək keçiririk. Lakin nadir hallarda özümüzə bu sualları veririk. Görmək istədiyim işlər inancımla uyuşurmu? Bu işi görmək olmaq istədiyim insana yaraşarmı? Həyat müəyyən standartları müəyyən etmək və həmin standartlardan vaz keçməməkdir. Dişlərinizi fırçalayanda, dostlarınızı seçəndə, özünüzdən çıxanda, eşqə düşəndə, övladınıza tərbiyə verəndə, itinizi gəzdirəndə, bunların hamısı fürsətdir. Mən yaxşılıq etmək istəyirəm deməyin, bu bəhanədir. Deyin, mən elə indi, konkret bu vəziyyətdə yaxşılıq edəcəyəm. Standartınızı müəyyən edin və ona sadiq olun. Vəssalam. 10 oktyabr. Hörmət və ədalət. Keçmiş arxada, gələcək isə taleyin ixtiyarındadır. İndiki zamanı düzgün idarə et. Ehtiramla və ədalətlə. Ehtiram et ki, qismətin sənə sunduğu şeyləri sevə biləsən. Ədalətli ol ki, bəhanəpərdazlıq etmədən sərbəstcəsinə həqiqəti söyləyəsən. Qanuna və heysiyyətə uyğun şəkildə hərəkət edəsən. Mark Avreli, Düşüncələr.
Avel Haley yazır. Bir gün Epiktet dedi: Həyatının ən gözəl və dinc olmasını istəyən adam nə etməlidir? Səbat etməli və dözməlidir. Bu əla nəsihətdir. Lakin hansı məqamda səbat etməli, nəyə dözməli olduğumuzu hansı prinsiplər müəyyən etməlidir? Mark Avrelinin bu suala cavabı belədir. Ehtiram və ədalət, başqa sözlə ərdəm. 11 oktyabr. Dürüstlük bizim standartımız kimi. Səninlə açıq danışacağam cümləsini işlədən adam necə də süni və etibarsız görünür. Sən nə edirsən dostum? Bunu elan etməyə ehtiyac yoxdur. Dürüstlüyün dərhal hamı tərəfindən görünə, sanki alnına yazıla, səsindən hiss oluna, gözlərindən oxuna bilər. Aşiq olduğun adamın bir baxışından hər şeyi necə anlayırsan? Xülasə, vicdanlı və dürüst insan sanki təkə kimi iyi verməlidir. Onunla eyni məkanda olduğunu dərhal hiss etməlisən. Mark Avreli, düşüncələr. Hamımız nə vaxtsa danışıqda belə cümlələrdən istifadə etmişik. Səninlə açıq danışacağam, dürüst olacağam, xətrinə dəymək istəmirəm, amma əgər indi dürüst olub açıq danışacağını həm söhbətinə bildirirsənsə, deməli heç də həmişə dürüst deyilsən, başqa vaxt nadürüstlük edirsən. Elə yaşayın ki, sözünüzə ABŞ Maliyyə Nazirliyindən verilən çek qədər etibar etsinlər. Dürüstlüyünüz üzdəki bir xal qədər dərhal nəzərə çarpsın. Hamı o xalın orada olduğuna əmin olsun. Beləcə, çox da dürüst olmayan insanların əl atdığı inandırma üsullarından istifadə etməz və daha yaxşı bir insan olarsınız. 12 oktyabr. Həmişə sev. Hekaton deyir, sənə hansısa sirli maddədən, ədviyyatdan, cadu pitidən istifadə etmədən eşq iksiri düzəltməyin mümkün olduğunu söyləyirəm. Heç nə lazım deyil. Sevilmək istəyirsənsə, sev. Seneca, Əxlaqi məktublar. 1992-ci ildə Afro-Amerikalı qadınlar hərəkatının lideri Barbara Jordan Demokratik Milli Şurada son 10 illiyi çənginə alan acgözlüyə, xudbinliyə, ixtilafa qarşı çıxış etdi. Cəmiyyət təbəddülata hazır idi. Dəyişiklikdən danışmaq istəyirəm, Barbara dedi. Bu məşum mühitdən qurtulmaq istəyirik. Cəmiyyətin maraqları, ictimai xidmət, tolerantlıq və sevgi ilə xarakterizə olunan mühit istəyirik. Sevgi, sevgi, sevgi. Sevgi, sevgi, sevgi. Bəli, bəşərin sevgiyə ehtiyacı var. Beatles qrupunun The End mahnısının sözlərini xatırlayaq. Nəticədə sevdiyiniz qədər seviləcəksiniz. Yalnız siyasətdə yox, həm də şəxsi həyatınızda. Nifrətin işə yaradığı, nə isə yoluna qoyduğu bircə hal belə yoxdur. Amma istənilən vəziyyətdə sevgi işə yarayır, nə isə yoluna qoyur. Hətta kiminsə qarşısını kəsməyə çalışdığınız vəziyyətlərdə belə. Kim bilir, bəlkə də verdiyiniz sevginin bir hissəsi sizə geri qayıdacaq. 13 oktyabr. İntiqam süfrəyə gətirməməli olduğun bir yeməkdir. Ən yaxşı intiqam səni incidən şəxs kimi davranmamaqdır. Mark Avreli, düşüncələr. Kimsə sizi yaralayanda nə etməlisiniz? Dərhal intiqam barəsində düşünməlisiniz? Yoxsa yaranızı sağaltmağa çalışsanız daha yaxşı olar. İntiqam vaxt itkisidir. Davamlı olaraq intiqam barədə düşünən insan tükənir, gücdən düşür, əzab çəkir. Məgər insan ona şıllaq atan eşşəyə təpik vurmalı, onu dişləyən iti dişləməlidir? Seneca, qəzəb haqqında. Fərz edin ki, kimsə sizə qarşı kobudluq edib. Ya da sizin gördüyünüz işi vicdansızcasına öz adına çıxdığı üçün kimisə vəzifəsi böyüdülüb. Dünya belə qurulub, bir gün mən də belə edəcəyəm deyə düşünməyiniz təbiidir. Amma bu, düşündüyünüz vəziyyətdən ala biləcəyiniz ən pis dərsdir. Mark Avreli və Seneca'nın yazdığı kimi, ən münasib cavab qisasdan imtina etməkdir. Kimsə sizə qarşı kobudluq edirsə və siz həmin adama kobudluqla cavab verirsinizsə, onun haqlı olduğunu sübut etmiş olursunuz. Əgər başqasının saxtakarlığına saxtakarlıqla cavab versəniz nə olacaq? Sübut edəcəksiniz ki, o haqlıdır, hamı yalançıdır. Bizi məyus edən və ya incidən şeylərin fövqündə durmağa, başqalarını nümunə götürmək istəyəcəyi bir insan olmağa çalışaq. Yalançılıq, xudbinlik, digər insanları incitməyə ehtiyac hiss etmək dəhşətli, əxlaq normalarına uyğun şəkildə yaşamaq isə ləzzətlidir.